Ölkə ərazisində küləkli hava şəraiti gözlənilir. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən Global Net'e verilən xəbərə görə Bakıda və Abşeron yarımadasında fevralın 21-nədək cənub-qərb küləyinin 15-20 metr saniyə, arabir 23-25 metr saniyəyə dək güclənəcəyi gözlənilir. Azərbaycanın rayonlarında fevralın 21-nədək cənub-qərb küləyinin 15-20 metr saniyə, bəzi yerlərdə arabir 23-28 metr saniyəyə dək güclənəcəyi gözlənilir.